Herkese salamlar dostlar, yeni bir long drive videosuna hoş geldiniz. Keçen dəfə long drive'da gelmiştik buraya kadar, bu restoran kafeyi tapmıştık qaqaş. Bu restoran kafenin yanında elbette ki bizim neçə bölümdür axtardığımız ama tapa bilmədiyimiz, kardeş neyi tapmıştık? Evakuator tapmıştık. Prosta gördüğünüz kimi evakuator təmiz pasın içindədir, zirin zibirin içindədir. Bu bölümdə kardeş bunu tərtəmiz eləyib, benzinini töküb, yağını həll eləyib, yəni işə salmağa çalışacaq inşallah. Alınsa ondan sonra da bu maşını qoyacaq bunun dalına. Yavaş yavaş yolumuz hansı tərəfdə də bizim? Yol da bu tərəfdədir. Yolumuzla davam eləyəcəyik. Görək necə olacaq, nə tər olacaq, həqiqətən bunu həll edə biləcəyik yoxsa yox. Nəysə. Deməli belə dostlar, dünənləri video gəlməyib. Video gəlməməyinin səbəbi kompüter 2 il təmizləmirdim. Bir dəyə yüngülvarı təmizlik elədi qardaş. Kompüter təmizləndi. Bunun motoru hansı tərəfdədir? Ha? Bu nədir? Bu bunun benzin baçoxudur, düzdür? Akseleratoriz yazıb ki, qazla sıvı yağ doldurmaq lazımdır. Onu həll eləyərik. Ha, motor da burdadır, düzdür? Motoru burdadırsa, qazla sıvı yağı bura doldurdum. Radiatorla da suyu buradan tökəcəm yəqin ki. Bunu sökə bilərəm. Bu nətərdir? Görək əgər burada bunun təzəsi varsa, bu radiatoru dəyişərik. Çünki gördüyünüz kimi bu bərbad gündədir. Bərbad gündə olduğuna görə yolda gedəndə başımıza işlər zata gəlib eləməsin. Fırçanı ver mənə birinci. İkinci başlayaq fırçayla təmizləməyə. Onsuz da yəni hər variantda mən bunu qardaş istifadə eləməliyəm. Ver mənə. Başda sürt, sürt. Həqiqətən çox bərbad gündədir. Belə pastı maşın qardaş ola bilməz də yəni. A biraz təmizləndi ki. Təmizləyə bacardığımız qədər dostlar. Qəribə bir dənə rəngi var ola bunun. Qırmızılıdır, nədir? Narıncılıdır, pinkdir. Tam təmizləyəndən sonra yəqin ki rəngini biləcəyik dostlar. Fırça bitməsə o da. Təmizlə, təmizlə, təmizlə. Fırça hələ bitməyib, bu da təmizlənmir. Niyə? Yəqin ki çox sürtmək lazımdır. Yoxsa sprey lazımdır buna uje. Fırça işləmir, hə. Karitin vərəkdədir. Uje buna sprey lazımdır. Görün bunun mən benzin baçoku təmizləyə bilərəm. Benzin baçoku yəni belə pastı qalmasın da, ən azından təmiz olsun. Ha, təmizləndi. Bunu tullo tərəfə. Bununla işimiz bitdi, düzdür? Sonra burada nəyimiz var bizim? Fırçanı ver mənə. 8 dənəli, düzdür? Azdır. Biraz vuraq yəqin ki rəngi düzələcək. Ha, düzəldi. Bunu da tullo tərəfə. Burada bir dənə də var. Bunu da ver mənə. Tərtəmiz qaqaş, tərtəmiz. Arxa tərəfdəki par-par parıldı. Biraz da buna vuraq. Aha, bu da təmizləndi. O təmiz olsun da, maşınımız təmiz olanda daha yaxşı olur. İçərisi nətərdir? İçərisində də əl gəzdirmək lazımdır yüngülvari biraz. Nə var burada başqa? Gözə görək, burada maçalkadan, fırçadan. Maçalkanı ver mənə. İçərisində biraz əl gəzdirək. Aç görək bunu. Bunu da belə elə otur içərisinə. Sürtüşdürək buraları. Sürtüşdür bir dənə par-par parıldasın maşınımız. Va radiosu püsküründədir. Ha, bunu da at yerə. Düş aşağıya. Bunu at yerə. Radionu ver mənə. Bilmirəm bu radionu təmizləmək olur ya yox. Bu nədir? Va bunlar tulla getsin. Bunlar mənə lazımdır. Əslində bu maşına qoymaq olar. Bu hündürdür də, amma lazım deyil. Onları qoyanda pis olur. Bax görürsüz? Bir dənə bunu təmizləmək olmur, səhv eləmirəmsə. Allah hara uçdun sən qaqaş. Gəl görüm bura. Bunu bilmirəm təmizləmək olur ya yox. Mən bilən bunu təmizləmək olmur. Bunu opsi dəyişmək lazımdır. Əgər varsa tapsaq ya, yoldan zaddan dəyişdirərik. Biraz da o kör rəcağı şey. Allah bunu qopartmayı. Opsi qapını götür. Qoy yerinə, bunu da bağla buna, düzdür. Gözə görüm burada fırça var başqa. Soyuducuda nə var? Soyuducuda heç nə yoxdur. Burada bir dənə masalka var əlavə. Masalka ilə bunun diskinin zadını təmizləyək. Disklərdə salamat olsun, parıldasın. Məncə belə parıldamayacaq ya bu. Buna sprey lazımdır. Bu yüngülvari parıldadan bir şeydir. Tullo tərəfə, bunlar tullo tərəfə abi. Lazım deyil mənə bu şeylər zatlar. Bunun bir dənə təzəsini götürüb qoyaram bu maşına. Yox, isbara da qoymaq lazımdır. Bunların yeri yoxdur. Bir dənə bu diski pisdir. Bir dənə qabaq diski biraz bərbaddır. Bunu biraz parıldatmaq lazımdır. Parıldadı. Bu parıldayır. Təkərlərin özləri yaxşıdır. Amma təkərlərin diskləri biraz yaxşı deyil dostlar, gördüyünüz kimi. At yerə bunda. At görüm mənim maşınımın içində fırt şey olmalıdır, sprey olmalıdır varsa, qalıbsa. Ha, bir dənə var. Ver görüm mənə. Bunu at bura. Bu yox, əslində burada məndə burada bir dənə təkər var. Bilmirəm bu uyğun gələcək gəlməyəcək. Bu diski yaxşıdır məncə. Eyni boydadır. Ha, eyni boydadır. Bu təkər köhnədir, bu təzə təkərdir. Buna bir 2-3 dənə fısıldatsaq parıldayacaq. Tullo tərəfə. Hop, qəşəng. Ver mənə. Bunu at yerə, bunu ver mənə. Bunu bundan ayır, bunu gətir. At bura. Fısıldat getsin indi. Deməli neçə 10 dənədir. Məncə parıldadı da. Yoxsa biraz da parıldamalıdır. Biraz da parıldamalıdır bu. Əslində buradan o tərəfə maçalkayla eləyə bilərəm hə fisyon. Bunu da gətir. Maşını yetər təmiz elədim. O bir təkərə görəsən təmiz idi. Bu daşlar yaxşıdır. Hə bir də bu təkər qalıb. Ay da bu yaddan çıxıb. Yaddan çıxıb buna bilmirəm indi çatacaq çatmayacaq. 6 dənə çatmadı. Tullo tərəfə. Gözə görüm hə burada başqa nə var? Sprey var buralarda. Yüngülvari baxaq buralara. Çünki mənə sprey lazımdır ancaq. Yoxdur, yoxdur, yoxdur. Qapı zatdı, lazımı deyib bizə. Sprey tapmalıyıq yüngülvari. Gözə görək. Bu nədir? Yağ qalsın, shotkanı ver mənə. Burdan tullo tərəfə. Gedib ora düşəcək yəqin ki. Aha, sprey var burada. Bu sprey bəs eləyər məncə mənə. Buralarda da yoxdur. Atdığım shotka ara getdi deyə bura düşüb. Ayda, mən bununla eləməli deyildim. Görsən? Başım gedib sənə. Tulla bunu o tərəfə hoşsan. Burada bir dənə disk gördüm onsuz. Ola deyib burada çelika bir dənə var da. Görürsüz?
Boş-boşuna vaxtımızı aparırıq, qaqaş. Vaxtımızı aparırıq, spreyimizi israf edirik. Bu nə qapaqdır? Ver mənə, tulla yerə. Bunu gətir at bura. Bunu gətir at bura. Bunu ver, bunu tulla o tərəfə. Maçalkanı ver mənə, paralad bunu. Boş-boşuna spreyimiz getdi. Eybi yoxdur. Taparıq sonra sprey. Onsuz da çətin tapılan bir şey deyil məncə. Bu qapı qaldı məsələn, görürsüz? O qapıya da biraz əl gəzdirmək lazımdır. Maçalkayla həll eləyə bilərəm məncə. Maçalkayla məncə bunu həll eləyərəm. Aha, parıldadı. Bundan o tərəfə bir şey yoxdur da mən bilən parıldama söhbəti. Məncə bizim artıq maşınımız hazırdır. Bunlar da ki öz yerində tərtəmiz. İndi qaldı nələr? Bunun benzinin zadı normal qayda doldurmağımız. Bunu aç. Burada nə var? Vedrədən zaddan nə var? Vedrənin içində dolduraq olaraq. Hətta burada bir dənə də diskimiz var bizim. O nə qədər disklər zaddar var. Gözə görək. Bu nəyin motorudur bilmirəm. Burada lazım bir şey var bizə yox. Fırçalar da götürərəm onları. Vedrədən zaddan yoxdur buralarda. Bir dənə vedrə yoxdur indi burada. Biz bunları boşaldıq hamısını. A vedrə əslində yox, bu nədir? Bu dizeldir. Dizel. Aha, vedrə burada var da. Vedrəni ver mənə. Bunları boşaldım vedrənin içinə. Onsuz da dolub bunun bakı. Bizə boş vəziyyətdə lazımdır. At bunu yerə. Bir uzunu yapışdır bura. Bunu at bunun yanına. Al gözlə. Bunu da at bura. Aa, mən bunu niyə boşalda bilmədim ki? Gözlə. Vedrəni isə boşalda bilmirəm. Aha. Hay Allah ha. Bu düz dayan görək. Sən vedrəsən. Nə qardaş sən mən əl dəyən kimi vedrə fırlanır öz özünə. Dayan görək belə. Boşal da. Belə boşalan deyil bu. O yaxın dur, yaxın dur. Vedrə ilə boşalan deyil. Bu ancaq qardaş. Balaca bir dənə bizə şey lazımdır. Baçoqdan zaddan. Ancaq elə. Bax belə bir şey lazımdır. Bununla boşalda bilərik. Sıvı yağ, qaz. Onlar bizə lazımdır. Onları istifadə eləməyək. Bu nədir? Qaz. Alabların hamısını ver mənə. Qalsın burada. Bunları istifadə eləyəcəyik biz. Yağ lazımdır bizə biraz. Bunun içində yağ var. Bunu ver mənə. Bu nədir? Bu da sıvı yağdır. Ayda. Yoxdur. Burada bir dənə boş karopkadan zaddan istifadə eləyək. Gözlə görüm hə. Buralarda olmalıdır. Hə, burada bir dənə var. Bu da sıvı yağdır. Bu çoxdur. Az olanı istifadə eləyim də onda. Gətir görüm bunu bura. Bunun içində nə qədər var? 2 litr. Bunun içində nə qədər var? 1 litr. Ay, içmə də, içmə. Dağıt yerə. Gətir at indi onu bura. Ola, bu nədir sən canı? Bu hara gedib uzanıb? Aa, buna bax. Sən canım, boru belə şey olmasın da. Borunun bir ucara gedib. Ayda. Yataq burada duraq. Boruda problem var. Boru uzanıb öz-özünə. Boruda problem olsa biz elə bil ki, qardaş, konkret öldük də orada. Buna bax. Ay, sən hara uzanırsan, ay kişi. Bu nə də? Belə bug olar ala. Mən nə edəcəm indi? Hara getdi boru? Ha, buradadır. Buna bax. 500 kilometr o tərəfə uzanıb. Aa, şey oradadır. Aa, hanı bizim şey? Hara getdi evakuator? Aa. Yoxa çıxdı bu. Ola məzələnsən sən, mən burada neçə saatdan ağarıram, oyun oynayıram mən burada. Necə yoxa çıxdı ki durduq yerə bu? Ola sən canında, video çəkirik axı biz burada. Bə işimiz gücümüz. Kimsə gəlib oğurladı bunu, yoxsa nə oldu mənim başım çıxmır. Bir saat təmizləyirəm, nə bilim ala. Üstünü silirəm, böyrünü ağardıram. Bu niyə bu tərəfi göstərir ki? Bəlkə getdi bu tərəfə evakuator. Dostlar valla mən baş aça bilmədim. Yatdım durdum, evakuator yoxa çıxdı, görürsüz? Şey zadı buradadır, radiator zadı. Özü yoxdur qardaş. Belə mənasız bir şey olar ə. O qədər əlləşdim üstündə. Bəlkə də rutsunu açıq qoydum, rutsunu qaldırmadım. Üzü aşağı getdi. İndi qabağa gedəcəm. Gedəcəm qabağa görüm bəlkə orada tapdım. Prosta buradan qaz zadı götürürəm ki, qaz zadı götürürəm birdən orada olar, xotlaya bilərik. Amma yoxa çıxdı qardaş. Mən belə fikirləşməzdim. Neçə dəqiqədir mən burada oyun oynayıram. Ya bay Allah, mənim başıma gəlməyən iş. Hər cürə problem mənim başıma gəlir də bu oyunda. At bura, at bura. Yağ götürdüm də onsuz da. Bu qədər yağa ehtiyac yoxdur. Yağ biraz oldu, bəs eləyir. Qazı da ver mənə, əsas qaz. Heyf oldu ya, o qədər düzəltdim onu, nə qədər üstündə əlləşdim. Bu nədir? Sıvı yağdır, bu qədər lazım deyil bizə. Təkər lazım deyil bizə. Görün burada nə var? Bunlar da yığmağın mənası yox deyib ki. Bütün həvəsimi öldürdü deyə valla, bütün həvəsimi öldürdü. Bir saatdır mən burada oyunu oynayıram. Götürüb necə yoxa çıxa bildi? O mənim başım çıxmadı. Yatıb duranda elə şey olur ki yoxa çıxsın. Bug oldu, nə oldu? Mənim başım çıxmadı. Eybi yox, tapacağam, yenisini tapacağam. Olsun da axır əvvəl. A, bunun təkərinə nə oldu? Osa niyə yoxa çıxsın ki durduq yerə? Biraz qabağa gedim mən düz. Üzü belə gedəcəm çünki üzü aşağı gedir yol. Olsa oralarda olacaq, olmasa da nağarım yoluma davam eləyəcəm oradan o tərəfə. Başqa yerdən axtarıb tapmağa çalışacağım. Sağa sola baxım. Nə onsuz da gəlir mənim başıma gəlir də özünüz bilirsiniz. Hər cürə şey mənim başıma gəlir. Burada da olsa görünər də üzü aşağı yoldur. Təpəli zad yoxdur ki deyim ki təpəliyin arxasındadır. Ay yox, burada evakuator nə gəzir? İtibat oldu. Oyun da yaddaşda qalmayıb ki, deyim yaddaşdan təzədən girim baxım. Yox, elə söhbət də yoxdur. Bu tərəfdə nə var? Restoran, kafe var ha orada. Gedim ora baxım. Ora böyük ehtimal baxmamışam onsuz da. Bəlkə gedib oralara çıxıb deyəcəm. Ora başqa yerdir. Bu evə baxmışam, lazım deyil. Heç nə qədər restoran, kafeyə baxaq da təzədən. Bir dənəsini də tapmaq məcburiyyətində qalacağam. Öz-özünə yoxa çıxdı. Bilmirəm oyunda elə problemlər vardı, yoxdur. Birinci dəfədir görürəm. Birinci dəfədir mənim başıma gəlir ki, hansısa maşın yoxa çıxsın. Bu restoran, kafe idi, nədir bu? Ha, bu da restoran, kafe idi. Biraz yavaşda, biraz
biraz yavaşla görün burada nə maşını var. Yenə evakuator olsa zor olar. Aa, evakuator yoxdur, yoxsa var? Aa, bunlar nədir ola belə? Burada tamam fərqli maşınlar var. Bunları birinci dəfədir görürəm. Bunlar da qəşəng maşınlardır. Gözlə görürəm. UAZ-dır bu. Qoşqular zatlar da var. Xırda-xırda maşınlardır. O gözlə mişka çevrildi. Gözlə. Bu da qəşəng maşındır bax. Bunlar təzə gələn maşınlardır. Bunları da sürə bilərik hələlik. Arxasında adam zat da otura bilər özdə. Avtobus kimi bir şeydir də xırda. Bunu bağla. Ola bağlan görək. Bu nədir bəs? Bunu götürüm, onu götürüm görəsən. Ayda özdə o biri maşını nə qədər təmizləmişdimi? Bu sökülür ha burdan. Ha, bu sökülür. Bunu vur. Bunu vur. Vur. Ya bunu səhv vurdun. Bunu vur. Bunu da buna vur. Onda ne eləyək? Bunu götürək. Bundan davam eləyək yavaş yavaş. Məcburam ki bu bir maşını atım saxlayım burada. Görün bunun vəbşi benzinin zadı nədir? Nə doldurublar buna? Buradadır. Yakıt tankı boş. Bu bilmirəm indi qazla gedir. Dizelinlə gedir. Bunun yağı harda? Yəqin ki qazla şey qarışdıracaq. Çünki bunun doldura biləcəyim bir yeri yoxdur. Bunun tutulu o tərəf hə. Gözə görün bu bursun radiator yaxşıdır. Bunlar yaxşı radiatorunu atmaq lazımdır ki. Yox bu da bərbaddır. Salamat radiator bir dənə bu mən gətirdiyimdir belə baxıram ki. O səhər ehtimala qarşı buralara da baxım. Bu nə radiatordur deyə bu başqadır. Bu bunun deyil. Biraz yaxşı radiator yoxdur ha buralarda. Yoxdur, yox. Bunların da hamısı karitsiv rəngdədir. Fikir verirsiniz. Karitsivdir. Qızılıdır nədir? Qaldır görün bunu. Görsün də dostlar başımıza nə gəlir bizim. At bunu bura. Bunu at. Su var burada. Bu nədir? Bu qazdır. Bunu ver mənə. Biraz qaz dolduraq içinə bunu. Ha, bu boşdur. Biraz sıvı yağ dolduraq 10%. Bu da qazdır. Qazı ver. Doldur içinə qazı. Tulla bu tərəfə. 10% sıvı yağ dolduraq görək xoda düşəcək bu. Xoda düşəcəksə elə birbaşa bunu istifadə eləyək. A, bu mən içirdim. Yo. Ha, neçə faiz? 10% eləsək bəs eləyər. Aha, xoda düşdü. Ha, bu da yaxşıdır, gedir. Proses zəif gedir. Dırıldaya gedir. Səsə baxa sən, qazla işləyir də. O birisi maşınlara bu hara? Oy da bunun tüstüsünə zadına bax kişi. Radiatoru görsüz. İçində su yoxdur deyə səsi götürüb ailəmə mən dəqiqə. Biraz su dolduraq içinə. Heyf oldu deyə mən girdim evakuatorun arxasında bunu qaldırım. O da heyf oldu bu da. Bu nədir? Bunun içə dizeldir. Ha, dizeli ver mənə. Bu qalsın. Bunları atacağım arxasına bunu. Bu arxasında qalsın hələlik. Bunu da biraz təmizləyərəm indi. Su olmalıdır məndə biraz. Biraz su dolduraq bunun içərisinə. Allah, sıvı yağ nədir? Soğutma sıvısı, sıvı yağ. Bunu mən boşaltmamışdım ki. Boşalt bunu yerə. Bunun içində su doldurmaq lazımdır. Yağ yox. Qoşma da apara bilərəm. Bunu bu burçlar darta bilməyəcək. Ver görün mənə. Gözə mən buralara baxım. Buralarda birdən təmiz radiator olar. Boş-boşuna suyumuz getməsin. Nə var buralarda? Heç nə yoxdur. Detektor var. O var məndə heç. Bu nədir? Dizeldir. Hara baxsan dizel çıxır ha. Spreyləri ver mənə. Bunlar lazımdır mənə. Apara bilsəm hamısını aparacağım. Bunu da at ora. Yemək lazım deyil. At görün buranı. Bu nədir? Kitablar, jurnallar. Təzə çıxıblar. 1978, 1900 çoxdanıncı illər zatlar. Bunların səhifələri onsuz da yoxdur. Yəni ancaq üz qabıqlarıdır. Bunlar nədir? Kalaş çıxdı içərisindən. Şokoladlar çıxdı. Ver mənə. Biraz şokolad yeyək. Oo, təmiz kalaşdı ya bu. Öl. Tulla yerə. Kalaşı götür. O təmiz kalaş üstümüzdə qalsın. Bu da təmiz bakdır. Bunu istifadə eləyə bilərik. Görün prosto hansı maşından çıxartmaq olur ki, hansı maşına da qoymaq olur bunu. Bu nədir? Qazdır. Bunu belə ehtimal istifadə eləmək olur. Atdım ora. Yuxarıya baxın bir dənə tez bazar. Görün yuxarıda nə var? Bu vedrədir. Vedrə lazım deyil. Ver mənə bunu. Bunların içində nə var? Sıvı yağ. Faradır bu, hə. Bu nədir bə? Neyse, təmiz şey çıxmadı. Radiator çıxmadı. Bak bunun bakıdır. Nəyin bakıdır bu mənim maraqlıdır. Ebi yox, tulla o tərəfə. Bunu at bunun içinə. Gət görün bura. Maçakxan zadı ver mənə. Tulla bura. Bunu aç. Spreylə bir dənə bunu şaqqılladaq. Tulla o tərəfə. Sprey olsa nə qədər siz var burada. Bunları istifadə edib maşını təmizləmək lazımdır. Sən can, indi bu da itib eləməsin. Bezdim day. Təmizləyir yerlik gəlli görülü maşın yoxdur yerində. Belə şey olar ha. Nə qədər vaxtım getmişdi. Vaxtdan əlavə nə bilim, o cündə maşın idi. İtibat oldu. Təkərlər zatları püskündədir. Ayda. İndi mən buna təzdən sıfırdan şey eləməliyəm ha. Bu tərəfinə bax hələ bunu. Gör nə gündədir. Konkret vaxtımız getdi ya bizim. Ola bunları sökmək olur. Ha, sök tullu o tərəfə də bunları. Nəyə lazımdır bunlar? Onsuz heç kim oturan deyil. Tullu o tərəfə bunları. Bu tərəfə ağırlıq edir həm də qaraş maşınımıza. Bunu təmizləyək bir dənə tez bazarı bu tərəfini. İndi qardaş qabaqda bizə evakuator çıxsa evakuator götürərik, problem deyil. Prosta ki yəni mən istəyirdim onu götürüm. Onu da götürə bilmədik də, indi alındıra bilmədik. Nə araq? Təmizlə. Hövsələm. Bütün nə bilim, həvəsim öldü deyə oyna. Bir şey olan kimi. Burada var sprey qaraş. Ver mənə bunu. Təmiz təkər. Buralarda təmiz təkər. Bax bir dənə bu. Yox, bitişik gəldi də bundan. Qaqaş, mən bir yerdə lazımsan sən. Bunu ver mənə. Bunu birləşdirək bura. Qapağını tulla bunun o tərəfə. Yuxarıya çıxamadım həmən. Yuxarıya çıxmaq üçün əslində bunu belə eləmək olar.
Hop, buradan belə qalxmaq olur. Görürsüz? Və burada bir dənə təmiz təkər var. Disklə bir yerdə. At o tərəfə. Bu bilmirəm o maşına yarayır yoxsa yox. Buna da baxacağam. Aşağıya ata bilsəm. Burada yuxarıda nə var? Burada da şey heç yoxdur. Və indi yatıb duracağam, təzədən yoxa çıxacağam, əsəbləşəcəm. Çəkilib bu tərəfə. Hara getdin sən? Qapağına görə deyə qapağını çıxartmaq lazımdır. Bunu da taxdıq, bir də bu tərəf. Yataq indi görək, inşallah burada yoxa çıxmayacaq maşınlarımız. Qalın yerimizdə sən canı. Mənim vaxtım yoxdur day. Mənim şey vaxtım yoxdur. Bağla. Bir təkər burada. Onsuz da bu maşını apara bilmirəm ki, bunu təkərlərin ver də mənə. Məcburam. Niyə vaxtımızı aparırıq ki, bunu at bura. Bunu at bura. Bunu götür. Qoy bura, suyu ver mənə, doldur içinə suyu. Suyu biraz doldursaq bəsimizdir. Çünki özüm də içməliyəm suyu, suyumuz azdır hətta. Biraz suyumuzu içək, canımız getməsin. Çünki ölüb eləyərik, bir avuçluq olar. At bura, ha bu da bunun deyəsən, bunu tulla bu tərəfə. Bu bunun deyil ha deyəsən. Bu hansı maşınlandı yaxşı. Buna qoşmaq olur. Buna uyğundur, dələ bu balaca, xudmani bir şey. Bunu da at bura. Hələ bu yaxşıdır. Bunun qabağının setkası hanı? Belə bir dənə setka olmalıdır bunda. Eyb yoxdur, bunu qoyaq. Rəngi məncə yaxşı oldu, rəngində problem yoxdur. Bir dənə arxa buferlər zatları yüngülvari şeydir. Qaz da doldurmuşuq. Nə qədər qaz var burada? Bir dənə baxım. Ver görüm mənə. Boşdur bu. Qaz, qaz, qaz. Buralarda qaz var. Yoxsa olanımız oydu. Hələlik bunu bağla. 3 litr qazımız var. Yarı yolda qalmasaq yaxşıdır. Vay, burada spreylər zatları var. Bunları ver mənə. Tulla ora bunları. Atarıq maşının arxasına lazım olacaq bizə. Bunu da ver mənə. Bunu da tulla ora. Qırmızı rəngi də ver. At ora. Bu nədir? Motosikletə aid olan şeydir, o lazım deyil bizə. Başqa da lazım bir şey qalmadı. Bu nədir? Bu qırmızı deyil. Bu qırmızıdır amma. Qırmızını da ver. Aç arxasını. Tulla. Bu nədir? Dizeldir. Qaz. Yakıt tankı qaz. Aa, bunun içində qaz var da. Bunu dolduraq onun içinə. Polnu dərəcə. Sonra yağdan vıraq. Görürsünüz, dolur. Bacardığımız qədər qaz dolduraq. Bu şeyin içindən, karobkanın içindən çıxdı bu, bak. Heç bunun içindəkinə baxmamışdım. Var yoxsa yox. Elə bildim ümumiyyətlə yakıt tankı boşdur. Sən demə içində qaz var imiş. O da bizə sərf eləyir. Bu 20 litr eləyim, çox doldurmayım. Qalan indi mən sıvı yağ doldurmalıyam. Boş, ver mənə sıvı yağı. 10% eləsən, bu da bəsdir. Hüsnüm, bunu da tulla o tərəfə. Ya da bunu o tərəfə tullama. Bu da getdi altı, eyb yoxdur. Ver mənə, tulla bura. Fırçanı ver, tulla bura. Spreyi ver, tulla bura. Bu spreyi də ver, tulla bura. Qırmızı rəngi ver. Gətir, gətir, gətir. Bunu da tulla bura. Maçalkanı ver. Ala, götür də düzəməli. Rəxitsən, tulla bura. Bunu da götür. Tulla bura. Başqa nə qaldı lazım bir şey? Bunun üçün nə qədər qaldı? 2 litr qaldı lazım deyil bizə. Burada bizim nələrimiz var? Bunu da ver. Ayda. Təzdən indi mən bu maşını ona köçürməliyəm. Bu rənglər lazım deyil mənə. Çünki rəngimiz var. Bunun üçün bir dənə fırça var. Lazım deyil heç bir də mənə. Tulla o tərəfə. Arxasında bunun detektor zadı var. Bunları götürməliyəm. Bu nədir? Qazdır bu. Bunu da hər ehtimala qarşı atın maşının arxasına. Bunu əslində belə eləməliyəm. Bunu açmalıyam. Bunu götürməliyəm. Bunu doldurmalıyam onun içərisinə. Qazı qoyacağam ora. Qaz lazımdır bizə. Bunu tulla o tərəf. Bunun içində nə var? Bu dizeldir. Qazı ver mənə at bura. Yarı yolda qalıb eləməyək. Biraz yemək yeyək. Yeməkləri qabağa yığacam. Belə bu tərəfi biraz bunun parlaq deyil ha. Burasını biraz parlatmaq lazımdır. Bir də ona da baxaram. Tez bazar. Bunu çıxarda biləcəm burdan. Çıxartdım. Bunu at ora. Bunu ver mənə. Biraz da içərisinə bıraq. Tulla geçsin. Ay, buraları nə günə qoydum, aç kişmə. Aç buranı. Allah, iki qapının arasında qaldım, dayan görüm. Burada bizim bir dənə də kalaşımız var, ha. Bunu da ver mənə. Bunu da at maşının arxasına. Sonra, sonra, sonra. Bunu da gətir. Bunu ki arxaya qoymağa mənası yoxdur, görünmür. Hələ buralardan asacağam. Buradan asamadım, dəcə. As maşının qabağından. Örmüçəyimizi də ver. Sonra bunun, bunu da asaq rolumuzun altından. Hara getdi da kişi hörmüçək? Mənim ürəyim hara getdi da kişi sən? Hə, alta düşüb. Ver mənə də bunu. Bunu burdan asa bilməyəcəm indi mən. Hələlik qalsın orada, baxaram indi. Barda çoxunda nə var idi bunun? Güllələri var idi. At bura. Bir də bu pistolu ver mənə. Bunun gülləsini tapan kimi həll edəcəm. Bunu at bura. Bunun barda çox yoxdur. Eyb yoxdur. Qalsın hələlik burada. Bunları mən yerin təyin edəcəm. Deməli dostlar, burada şey videonu sonlandırıram. Düzdür, maşın sürə bilmədim. Ancaq elə maşın yığdım. O da ki bəxtimizdən. Bəxtimiz gətirmədi. Əslində belə fikirləşmirdim. Mən deyirdim ki, evakuatorun arxasında bu maşını qoyaram, yavaş-yavaş gedərəm. Prosta ki bug oldu, maşın itibat oldu. Video çox uzun olur, həm də mən çatdıra bilməyəcəm qardaş videonu düzəltməyə görə. Ona görə videonu sonlandırıram. Sabahkı bölümdə yəqin ki maşınımıza xodlanıb gedəcəyik. Saxla burada. Mənim maşın işləyir, onu yoxlayırdım. Maşın işləyir. Nəysə dostlar, bir bölümün daha sonuna gəldik. Kanala yeni gələnlər, kanala abunə olub, videonu bəyənənlər like atıb, dəstək olmağı yaddan çıxartmasınlar. Növbəti oyun videolarında görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.